biz gelmişik Kocalı soykırımının kurbanlarını anmana. Bu soykırım insanlığa karşı cinayetti. Halkımıza karşı cinayetti. 29 yıl bundan önce Ermeni faşistler çalıştılar ki öz gəddarlıqlarıyla kadın, uşaq, koca demeden Azerbaycanlıları anti-insani üsullarla öldürüp məhv etməklə güya bizim cəmiyyətimizdə qorxu yaratsınlar. Amma çox şükürlər olsun ki, Xocalıda baş verənlər millətimizi qorxutmadı, əksinə qisas hissi yaratdı, daha da qətiyyətimizi artırdı və 2-ci Qarabağ savaşında bizim əskər və zabitlərimiz həm vətən torpaqlarını azad etmək eşqi ilə, həm də Xocalı cinayətinin qisasını almaq eşqi ilə savaşa yollandılar və şükürlər olsun ki 7 rayonumuz işğaldan azad edilib, Şuşa işğaldan azad edilib və bu bizim üçün təsəllidir. Amma çox təəssüf ki Xocalı da daxil olmaqla Qarabağın digər torpaqları hələ də düşmən tapdağı altındadır və Xocalı qatilləri hələ də həm Qarabağda, həm Ermənistanda meydan suluyurlar. Ona görə bizim işimiz başa çatmayıb, Xocalı qatillərinin məsuliyyət daşımasını təmin etməliyik, Xocalını azad etməliyik və günlərin birində inşallah qəti inanıram ki, biz Xocalıya qayıdacağıq, Xocalı qurbanlarına abidəni Xocalıda qoyacağıq, Xocalıda da, Xankəndində də, bütün Qarabağ torpaqlarında da Azərbaycan bayrağını dalğalandıracağıq. Necə ki, digər rayonlarımızı azad etməyə bacarmışıq, qalan Qarabağ torpaqlarını da azad eləyəcəyik və yalnız onda artıq Xocalı şəhidlərinin də digər şəhidlərimizin də ruhu şad olacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Təəssüf ki, indi biz yalnız 5-5 deməli bu ziyarəti gerçəkləşdirə bilərik. Amma gedib hər halda yenə də öz dərin minnətdarlığımızı o ruhlara ifadə eləyəcəyik və yenə onlardan möhlət istəyəcəyik ki, mütləq o qisas alınacaq, qiyamətə qalmayacaq. Sağ olun. O qədər də sözə ehtiyac yoxdur. Bəli, Azərbaycan xalqının tarixində yaşadığı ən dəhşətli faciələrdən biridir, bəlkə də birincisidir. Və təəssüf ki, 2-ci Qarabağ savaşında biz bu qisası ala bilmədik, Xocalını şəhər kimi qaytara bilmədik, düzdür Xocalı rayonunun bir ki kəndini biz azad eləmişik. Mən düşünürəm ki, tarixi bir fürsət idi və hakimiyyət bugünə qədər zəhmət çəkib xalqa izahat vermir ki, nəyə görə Şuşa alınandan sonra ermənilərin artıq təslim olmağa, qaçmağa, ağ bayraq qaldırmağa hazır olduğu bir zamanda xalqla məsləhətləşmədən, məlumat vermədən hücum əməliyyatı dayandırıldı. Xocalı da digər bizim ərazilərimiz də düşmənin nəzarətində qaldı. Və mən əminəm ki, bu belə qalmayacaq. Azərbaycanın öz daxilində də haqq ədalət bərpa olunacaq bir cəmiyyət olaraq və Azərbaycanın milli hakimiyyəti həmin problemləri həll edəcək.
yerin qarşısında. Yol verin çəkindir. Gözlüğündə zəhmət olmasa mən keçim. Yoldan çəkər, yoldan çəkər. Yoldan keçəni dəyişmirsən, nə olubdur? Zəhmət olmasa yolu görə gəl. Məndən artıq sürücü qorusun. Keçirim qabağa qabağıma gəl keçir. Xeyr olan. Saygılı ol. Sayısız da saygılı olun. Yedlə peşəni dəyişmirsən, gedişindən məşğul. Deməlimiz nəyə alır? 29 ilə əyni başına bağlı. Yaxşı. Görməsən yanaşan, onu bilmişəm. İntihar da Göndərənlərin Xocalıya münasibətidir. Bax siz 29 il nəyi içirsiniz? Səni ortaya salanların Xocalıya münasibətidir bu. 29 il rəşadətdə ordunuz zəfər çaldı. Bax siz nəyi içirsiniz? Haradan qazansın pulları? Bir dərdinizə də müstəqil ol da. Gəlin bax 29 ildə bax zəfər çaldı. Barışıq olur. Siz də bir barışın, bir dilə gəlin. Normal vətəndaşın sualına cavab verin. Sizi istəndirmirəm. Etik qaydaları pozmuram. Siz də hörmət nümayiş etdiniz. Mənlə debata çıxın. Sizin bax bu hərəkətləriniz. Mənlə debata çıxın. Buyur, buyur. Buyur, hamısı. Buyurun. Xocalı qurbanlarına hörmətsizlik. Xocalı qurbanlarını biz qarşıda başa edirik. Xocalı qurbanlarına hörmətsizlik. Biz sizə sual verir. Hər bir nazirə mən gəlmişəm burada sual vermişəm. Baş prokuror sual verdim. İndi mən sizə sual verirəm. 29 il nə içib nə yaşayırsınız? Nə içib? Nə ilə yaşayırsınız? Mənim demokratik ölkədə cavabım var. Hardan qazanırsınız? Hardan var? Amma sən ona layiq adam deyilsən. Siz layiq adam deyilsən Əli müəllim. Əli dalı çək. Gəlin qəşəng hava. Layiq adam orada sən sözsən. Nadanlıq eləmə. Layiq adam da söz söymə. Səni bax. Söz söy. Element sən mənim nalayiq adam desən, nalayiq adam özünsən. Mən sən nalayiqdan pissən. Bax, səni alət kimi, səni alət kimi istifadə edənlər bu millətə düşmən olanlardır. Nə Xocalı qanırsınız, nə torpaq qanırsınız, nə millət qanırsınız, nə bu millətlə sevinə bilirsiniz, nə bu millətlə pərişan ola bilirsiniz. Yaşayışına bax, oğru bandit sənsən. Yaşayışına bax, sənə utan. Yaşayış baba, senden mi duralar? Niye gidiyor karıya? Kız sen üzme, hekke de. Yaşayış baba, niye karıya? Tehdir edeyim, niye mani olmuşsunuz bu şahsa? Neye göre mani olmuşsunuz yol boyu? Cevap verersen yol boyu tehdir edeyim. Ve sual verersen. Sual verin, suala cevap isteyin. Sualına cevap vermeyin lazım. Bizi yaxşı heç kim təmsil edə bilməz. İlham Əliyevin siması oldu. Sənin siman oldu. Hara basırsan bas. Hara basırsan bas. Neyi yiyecek? Geçen de bu problem yaşamıştı bu yüzden. Bunu da aldı. Kaçı sıra tutuyorum. Gel göster. Ayıp olsun. Ayıp olsun. Ayıp olsun. Ayıp olsun. Temsil edin. Bilmiyorum ha işte yaparsın ha. Bir şey var. Adam kusura bazında gerek.